قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم هو الذي بعث في الأميين رسولا منهم يتلو عليهم آياته ويذكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين صدق الله العلي العظيم. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böylərimə, əzizlərimə, Seyyid Peyğəmbər nəslinin davamçısı olan Seyyidlərimizə və bizi izləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları ali dərəcədə qəbul eləsin inşallah. Amin. Bildiyimiz kimi bugün cümə günüdür və Rəcəb ayının son cüməsidir. Növbəti cümə əgər Allah ömürdən vəfa qılarsa Şaban ayının ilk cüməsini qeyd etmiş olacaq. Və aleykümussalam. Həmi Rəcəb ayının son cüməsi və eyni zamanda dünənləri İslam tarixində böyük Əlamətlər gün, Məbəs bayramı, elə bugün də elə bayram astanasındayıq. Həm cümə günü münasibəti ilə, həm Məbəs bayramı münasibəti ilə bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, sizləri səmimi dildən, qəlbdən təbrik edirəm. Allah həm cümə'mizi, həm də bu bayramımızı mübarək qərar versin inşallah. Bəli, Peyğəmbərimizin Beisəti ilə Peyğəmbərlik məqamına, Risalət nübüvvət məqamına çatması mövzusu ətrafında danışacaq. İlk sözmə Qur'an-ı Kərimin mübarək Cümə surəsinin ilə ikinci ayəsi ilə başlayıram. Əuzu billahi minəşşəytanirracim. Huvəllazi bəəsə fil ummiyyinə rasulən. O Allah elə bir varlıqdır. Elə bir yaradandır ki, hər bir ümmətin içərisindən rəsul, insanları Allaha yönəldən, istiqamət verən olaraq göndərmiş. Onlardan bəziləri yətlu aleyhim ayatihi, Allahın sözlərini insanlara çatdırıb. Yəni, gələn rəsulların missiyası, vəzifəsi nədən ibarətdir? Allahın sözünü, kəlamını insanlara çatdırsın. O yüzəkihim insanları təzkiyə etsin, onları pis işlərdən çəkindirərək saflaşdırsın, təmizləşdirsin. Və yuallimuhumul kitabə vəl hikmə. Gəlişləri ilə insanlara hikmət və kitabı, elmi, bilgini, savadı söyləsinlər, təlim etsinlər, öyrətsinlər. Və in kanu min qablu ləfi dalalin mubin. Baxmayaraq ki, onlardan öncə ilahi kitab gəlməzdən, səmavi kitablar, qanunlar gəlməzdən öncə onlar açıq-aşkar azğınlıqda zəlalətdə idilər. Deməli, ayəti şərifədən burada biz belə bir peyğəmbərlərin gəlişindən məqsəd nədir? Peyğəmbərimizin peyğəmbərlik məqamına məbus olmasından üçün məbəs ərəb sözüdür. Deməli, bizim dildə tərcümədə baş verməsi, yəni məsələn peyğəmbərimizin peyğəmbərlik məqamının ona verilməsi və ilahi vəhyin ilk gəlişi bu hadisə ilə bağlı İslam tarixində Beysət və ya Məbəs bayramı kimi. Çünki Beysətə qədər dövr cahiliyyət dövrü, cahiliyyət dönəmi yazsaz tarixlərdə keçir. Amma biz biraz istəyərdim məsələni daha geniş şəkildə müzakirə edək. Ümumilikdə Peyğəmbərimizin gəlişindən məqsəd nədir? Niyə Peyğəmbər gəlməlidir? Bir az da əvvələ getmiş olsaq, yəni ilk Peyğəmbər ki, Həzrəti Adəm əleyhissalamdır. Ümumiyyətlə, Allah insanı niyə yaradıb? Yəni, yaradılışdan məqsəd nədir?
Yəni sual gedib bu hissiyə nöqtəyə dayanır. Biz bildiyimiz kimi insan bu yaranmışlar, mövcudat və məxluqat yarananlar içərisində elə bir növ varlıqdır ki, bu qanuna təbiətən meyilli, təbiətən qanuna tabi olan bir, yəni çərçivələrə sığan. Çünki yaradılışlar içərisində yeganə şuurlu varlıq insandır. Əgər insan şuurlu varlıqdırsa, deməli bu qanuna tabiliyi, qanun prinsiplərə əsasında birgə yaşayış məsələsi də məhz insan üzərindədir. Yəni çölün məsələn dörd ayaqlısı, göydə uçan quşlara bu qayda qanunlar tətbiq olunmur. Çünki onun şuuru yoxdur. Sən, mən insan faktoru olaraq, şuurlu varlıq olaraq qadağaları görə-görə, bilə-bilə, dərk eləyə-eləyə pozuruqsa, şuursuz varlığa bu qayda qanunları tətbiq etmək olarmı? Təbii ki, olmaz. Yəni, biz özümüz üzərindən bir məsələyə baxış etmiş olsaq, deməli, insan şuurlu varlıq olduğundan qanuna uyan, mədəni yüttəb, yəni təbiətən bu mədəniliyə gedən varlıq insan olduğu üçün bu qanunlar da elə insan üçündür. Deməli, insanın formalaşması üçün, təkmilləşməsi üçün, daha da inkişafa tərəqqiyə varması üçün bir qanun olmalıdır. Bu qanun məcəlləsi bəşərdən olarsa istəklərinə, müəyyən hisslərinə uyaraq qayda qanunlarda fərqli yanaşımlar ola bilər. Amma şah qanun ilahi qanundur ki, o insanı yaratmış və insanların hansı qanunlar çərçivəsində daha təkamülə varacağın o qanun məcəlləsini, konsepsiyasını o daha dəqiq, daha gözəl bilər deyə biz bu günləri məhz ilahi qanunların insanlar üzərində icra olunmasının, tətbiq edilməsi missiyasını yerinə yetirən peyğəmbərlər və sonuncusu ən əşrəf, ən əfsəli olan Muhammed el-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm. Onun üzərində söhbətimizi qururuq. Təbii ki, məbəs bayramı ərəfəsidir, amma yəni elə bayram deyə üzərindən keçərək yox, böyük bir missiyanın icraçısının, böyük bir sözün həqiqi mənasında əhəmiyyət və mahiyyət baxımından dərin bir mövzu ətrafında istəyərdim fikirlərimizi yönəldək, diqqətimizi ora cəlb edək. Deməli, bu danışıqdan, qısa danışıqdan biz bu nəticəyə gəldik ki, insan qanuna uyan və şuurlu varlıq olduğundan qanunla tərəqqiyə, inkişafa varmalı. Biz baxırıq ki, bu qanunu bizə göndərən uca Rəbbimizdir. Və bu qanuna keçməzdən öncə kiçik bu hissəni də izah edim ki, sualımızın və mövzumuzun bir hissəsini təşkil edir. Allah insanı niyə yaradıb? Bir Qur'an-ı Kerimdən ayə qeyd edəcək, bir də müqəddəs hədislər, Hədisül Qudsi kitabı var. Orada keçən bir hədislə bu məsələyə münasibət bildirəcək. Bir dəstə insanlar yaradılışdan məqsəd ibadət edilsin deyə və buna da istinad edirlər Qur'an-ı Kerimin Zariyyət Suresinin 56-cı ayəsi. Uca Rəbbimiz buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونِ Cinləri, insanları mənə ibadət etsinlər deyə yaratdım. Deməli, buna köklənsək, bu ayəyə istinad etsək, yaradılışdan məqsəd nədir sualı verilsə, yaradılışdan məqsəd Allaha nə? İbadət. Amma burada digər bir sual yaranır. Yəni, ibadət əbd sözündəndir də bəndəçilik. Bəndəçilik. Bəndəçilik nə vaxt baş verə bilər? Səni yaradanı tanıyandan sonra. Yəni, tanımaq mərhələsi ibadətdən öncədir. Yəni, sən bir insana hörmətin nə zaman yaranır? Onu tanıyandan sonra hörmətin daha da çoxalır da.
və yaxud da nifrətini artır tanıyanına. Yəni tanıtım mərhələsi daha öndür. Bəzilər isə hədisi qüdsüdə keçən bu ayə elə o mənada ki, Allahın kəlamıdır, sözüdür o da. Deməli, Uca Rəbbimiz buyurur, Kuntu kənzən məxfiyyən, mən bir bağlı bir xəzini idim, boğçaydım. Fə ahbəbtu ən uğrafə. İstədim ki, tanınam, bilinəm. Fə xaləqtül xəlqə likey uğraf. Və mən insanları yaratdım ki, tanınım. İndi burada nəticə almaq olar ki, Allah öz qüdrətini təzahür eləmək üçün, öz potensial imkanlarını ortaya qoymaq üçün. Təbii ki, Allahın heç tanınmağa belə, ona ibadət etməyə belə ehtiyacı yoxdur. Yəni, məsələn, qarşılıqsız sevgi, qarşılıqsız kömək necə olur? Yəni, bir adama yaxşılıq edirsən, heç onun qarşılığında çox sağ ol ummursan. Məsələn, Allah evində aylardır iş gelir. Kimin gücü nəyə çatır? Biri 5 manat, biri 10 manat, biri 50 manat, biri 100 manat. Kimin nə qədər də aşağı yuxarı Yəni, o pulu verəndə gözləyirmi ki, cəmaat onu dua eləsin? Gözləyirmi ki, onadır? Yəni, əgər orada umacaqlı olarsa, o verdiyin işi necə bala sirkə düşəndə xarab eləyər, niyyətin də o yaxşı əməli nə eləyər? Zay eləyər, xarab edər. Yəni, umacaqsız işlər Allah yolunda verirsən və heç ondan çox sağ ol gözləmirsən. Uca Rəbbimizin də bizə etdiklərinin qarşısında bizim ona ibadət etməyimizə ehtiyacı yoxdur. Amma biz bəndə olaraq, insan olaraq, Rəbbimizin bizə verdiyi bu nimətlərin qarşısında ona ibadəti özümüzə, ona çox sağ olu, təşəkkürü, həmd, səna, şükürü özümüzə borc bilməliyik. Deməli, mövzunu biraz yığım, fikirlərimi çox ətrafa yayılmasın. Deməli, yaradılışdan məqsəd bu iki əsas prinsipi götürmək olar. Bir, Allah bizi yaratmış tanınsın deyə, biz də Allahı tanınsın. Sonra Rəbbimizə ibadət etməyi özümüzə nə bilirik? Borc bilirik. Amma bəzən o dildə Allahı tanıyıram deyənlər var, ha? İbadət tətbiqdir. Tanıyıram nəzəriyyədir. Sənin tətbiqdə təzahürü, əməldə onun göstəricisi varsa, doğrudan da sən Allahı elə tanıyırsan. Yox, əgər tətbiqdə yoxdursa, sən onu yalnız dildə deyirsən, dil mərhələsini hələ aşmamısan. Məsələn, canım Allaha qurban, malım Allaha qurban, ailəm, balam, varım, yoxum, nəyim var Allaha qurban deyirik. Amma gəl, hər şeyini keçməyə hazır olan, əgər vaxtından bir qədərini Allaha ayıra bilmirsə, keçə bilmirsə, o sözlərə necə inanmaq olar? O sözün həqiqətini necə təsdiqləmək olar? Yəni, 24 saatin 24 dəqiqəsi kifayət edir ki, 17 rəkət namaz qılaq. Hər rəkət vacibatı ilə bir dəqiqə vaxtımız alır. Yəni, mən 17-nin üstünə 7 də gəlləm, 24, yəni hər saata bir dəqiqə. Sən Allah üçün ayırsan, 17 rəkət namazı qıla bilirsən, günün vacib hissəsi. Əgər sən saatin dəqiqəsini Allaha ayıra bilmirsənsə, canı, balı, aylı, varı, yoxu, sən necə ona ayıra bilərsən? Yəni, bu özün-özün yalan danışdığı azından bir vicdanla baş-başa qalanda təsdiqləmiş olarsan. Yəni, saatin dəqiqəsini keçmək insan üçün ağırdır, yoxsa ailədən, atadan, anadan, baladan, candan keçmək? Təbii ki, müqayisədə saatin dəqiqəsi daha rahatdır. Sən əgər daha rahatdan keçə bilmirsənsə, çətindən necə keçə bilərsən? O səbəbdən, deməli, İmam Əleyhissalam, məl iman, iman nədir deyə sualı verildikdə, Həzrət, Qala Əli ibn Əbi Talib əleyhissalam, İmam Əli əleyhissalam cavabında belə buyurur. İmanın üç rükünü var. Dildə, qəlbdə, əməldə iman. Yəni, dildə mömin, qəlbə mömin, əməldə möminin əlamətləri. Dildə
buyurur ki, birincisi iqrarun billisan. Dildə iqrar eləməkdir. Allah təkdir, Allah qüdrət sahibidir, Allah ədalətlidir, Allah mərhəmətlidir, Allah ruzu verən. Dildə bunları deyirik. Amma qəlb, təsdiqun bil qəlb. Dildən ötürürük ikinci mərhələ qəlbdir. Görək, bu dil deyəni qəlb təsdiqləyir. Həmişə belə deyir axı. Məsələn, münafiqlərdə o iki sifətli insanlarda necədir? Dillə qəlb ayrı-ayrı. Dildə görəndə deyirsən, yaxşı kişisən, yaxşı oğlansan, səndən yoxdur. Bo, maşallah. Sayır heç, bəzən elə sözlər deyil, deyirsən, bu görən mənlə danışır. Yəni, bu mənəm. Amma arxaya keçəndə ta olmazın qalmazın sözü qulağa çatır ki, qardaş, bu sənlə öpüşür, göpüşür. Bağrını elə basır, heç qardaş qardaşı elə bağrına basmır. Amma bilirsən, sənin dalınca nələr nələr. Yəni, dillə qəlb bir-birini neynəmir? Təsdiqləmir. Amma İmam Əleyhisselam buyurur ki, imanın birinci mərhələsi dilin ifadə etməsi, iqrar etməsi. Və təsdiqun bil qəlb. Dil də deyiləni qəlbin də neynəməsi? Təsdiqləməsi. Və üçüncü ən mühüm məsələ. Yəni, bəziləri dil mərhələsində qalıb. Bəziləri qəlbə qədər, amma ərkanun bil aməl. Dil dediyini ki, qəlb təsdiqləyib, qəlb təsdiqlədiyini də əməldə neynəmək? Göstərmək. Baxırsan ki, adamın dediyi ilə, qəlbindəki ilə əməli də nə olur? Uyğundur, müvafiqdir, üst-üstə düşür. Bəli, onda fayda verəcək. Onda bəli, sən elə mömin olacaqsan. Allah bizi bu üç mərhələrin üçünü də olduğu kimi yerinə yetirən bəndələrdən qərar versin. Deməli, Allahı tanısaq, ona ibadət edərik. Əgər ibadətimiz isə yoxdursa, deməli, o tohidin mərifət mərhələsində, tanıtım mərhələsində biz problem yaşayırıq. O məsələ hələ bizdə tam çözülməyib, həllini tapmayıb deyə. Qəbul etdik ki, uca Rəbbimizi tanıyıb, ibadət etmək bizim bəndəlik borcumuzdur. Amma ilahi qanunların da yer üzərində söylənilməsi rəsulların, nəbilərin vasitəsilədir. Yəni, ilahi vəhyin alınması və ilahi əmrlərin təbliğ olunması, insanlara dəvət edilməsi missiyası da kimin üzərinə düşür? Allahın rəsullarının, Həzrəti Adəmdən başlayırıq ta gəlir Həzrəti İsa aleyhissalam və Həzrəti İsa aleyhissalamla da Peyğəmbərimizə qədər 500 bəzi tarixi mənbələrə görə 600 il məsafə olub ki, həmin məsafədə Peyğəmbər olmayıb. Yəni 500 il və ya 600 il həmin Ərəfədə də insanlar çox azğınlığa varır. Və peyğəmbərlərin gəlişindən məqsəd Qurani Kərimdə Hədid surəsi, Dəmir surəsinin 25-ci ayəsində uca Rəbbimiz buyurur ki: "Ləqəd ərsəlnā rusulanā bil bəyyinat." Biz öz rəsullarımızı, peyğəmbərlərimizi açıq-aşkar dəlillərlə. Çünki ağıllı insanlar əqidəsi olmasa da inkar eləmək üçün, onu aşağılamaq, küçümsəmək üçün yetəri qədər sübutlar ortaya qoyurdular, dəlillər ortaya qoyurdular. Hər dövrün öz inkişaf mərhələsinə görə, inkişaf etdiyi məsələlərə görə məhz Peyğəmbər həmin o istiqamətdə onları aşaraq, üstələyərək öz ilahi qanunlarını ortaya ecaz və möcüzə kəramətlərini ortaya qoyaraq insanları Allaha yönəldib, istiqamətləndirib. Buyurur, biz bütün peyğəmbərlərimizi açıq-aşkar dəlillərlə göndərdik. Və anzalna ma'humul kitaba vel mizana liyaqumun nasu bil qist. Onlarla səmavi kitab göndərdik, ədalət
bərpa olunsun deyə və insanlar arasında bu tarazlıq, bu nizam, bu intizam, bu ədalət qorunub qalsın deyə biz onları elə insanları hikmət eləyən və tutarlı dəlillərlə göndərdik. Deməli, nəticədə biz qəbul etdik ki, Allah insanı yaradıb öz potensialını ortaya qoymaq üçün və bu potensialları görən insan da Allaha ibadət etməlidir və Allaha ibadət məsələsində öz nəfsi istəklərinə uyaraq mənə görə belədir, mənə görə belə yaxşıdır, belə uyğundur deyə yox, ilahi qanunların toplusu olan səmavi kitab və bu səmavi kitabı qanun məcəllə formasında insanlara çatdıransa peyğəmbərlər öz aralarından seçim etmiş və sonuncu peyğəmbərimiz isə məhz Məbəs bayramıdır deyə mən mövzunu biraz geniş götürdüm ki, peyğəmbərlik missiyasından məqsəd nədir, niyə Allah peyğəmbəri göndərib, o müqəddimə öncəlikdən artıq bu sualın cavabı mən ümid edirəm həm sizə, həm bizi izləyən, dinləyən hər kəsə tam şəffaf şəkildə aydın olar ki, Peyğəmbərimizin gəlişindən məqsəd azğınlığın aradan gedilməsi, ilahi qanunun yer üzərində sabit və bərqərar olması və insanları ilahi vəhiyə doğru uca Rəbbimizin əmirləri istiqamətinə dəvət etməkdir. Bəli, Peyğəmbərimiz gəldikdə yer üzərində açıq-açıq xülasa söyləmiş olsaq, fitnə, fəsad, nadanlıq, azğınlıq, bir sözlə hər kəsə bəlli olan Peyğəmbərimiz o zaman gəldi ki, insanlar öz qız uşaqlarını diri-diri neynirdilər? Bastırırdılar, torpağa gömürdülər. Yəni, bir dərindən düşünmüş olsaq, insan öz canının bir parçasını əli ilə necə torpağa gömər diri-diri. Ona görə Peyğəmbərimizin gəlişindən məqsəd ümumbəşəri işlərin düzəlməsi, insanların islahı nəzərdə tutulduğu üçün Huvəlləzi bəsə fil ummiyyinə rəsulən bu ayət şərifəni çoxuduq sözümüzün əvvəlində Allah o varlıqdır ki, o Allahdır ki, ümmətlər içərisindən rəsul göndərmiş. Yəni, Peyğəmbər də bizim özümüzdən olandır, mələk deyil, başqa bir varlıq olsaydı, insanlar deyərdi ki, elə bizdən olsaydı, o da bizim kimi olardı, bizdən biri olardı. Amma Allah bizim öz içimizdən, özümüz kimi yiyən, görən, gəzən, eyni coğrafiyada yaşayan, eyni mühitdə, eyni iqlimdə insanlar arasından buyurur biz Rəsul, məbus etdik, göndərdik, yətlu aleyhim ayatihi, Allahın ayələrini onlara tilavət edərdi, oxuyardı, və yüzəkihim, onları pislikdən çəkindirib, paçlaşdırıb, təmizləşdirərdi, və yuallimuhumul kitaba vəl hikmə, onlara kitab və hikməti təlim edərdi, və inkanu min qablu ləfi valalim mubin, baxmaraq ki, onlar ondan öncə açıq-aşkar azğınlıqda zəlalətdə idilər. Bəli, Peyğəmbərimizin məbus olması təkcə insanlar üçün yox, hətta digər canlılar üçün belə rəhmətdir. Çünki وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ya Peyğəmbər, biz səni aləmlərə rəhmət olaraq, aləmlər deyəndə bu dünya o aləmin biridir. Hələ də bəşərə bu qədər elm inkişaf etməsinə, 21-ci əsr, sivilizasiya əsri, texnologiya əsri, mabir rabitə sivilizasiya əsri adlandırsalar da belə, amma hələ də elə kosmik cihazlar var ki, hələ də müəyyən qalaktikalar var, müəyyən orbitlər, məsələn, müəyyən planetlər var ki, hələ bəşər elmi onun kəşfindən, onun varlığından nədir? Acizdir. Bu qədər astronomik cihazlar hesablama inkişaf etməsinə baxmaraq. Amma hələ də ulduzlar var ki, heç onun həcmini, elm, onun diametrini, ölçüsünü dəqiqliyi ilə söyləyə bilmir. Hələ onun dəqiqliyi haqqında məlumatı yox. Ona görə
İmam Əli aleyhisselam kəlamlarında buyurur ki, Ba'asahu rahmeten lil ibadi vel biladi vel bahaim. Tuhaful Uqul 183. səhifəsində buyurur ki, Uca Rəbbimiz Peyğəmbəri bütün insanlara, bütün yaranmışlara, canlılara, heyvanlara belə olaraq göndərib. Çünki Peyğəmbərin varlığı bütün yaradılışın rəhməti sayılır. Məhz Rəcəb ayının 27-si dünənki gün Peyğəmbərimizə Peyğəmbərlik məqamı verilib və bildiyimiz kimi ilk nazil olan 5 ayəyə diqqət etmiş olsaq, İslamın dinin savada, elmə, bilgiyə, məlumatlı olmağa nə qədər önəm verdiyini elə oradan da hiss etmiş olarıq. Deməli, bildiyimiz kimi Hira mağarasında Peyğəmbərimizə ilk dəfə Cənab-ı Cəbrail əleyhissalam nazil olanda təbii ki, ilk dəfə o əzəmətdə böyük bir varlığı görəndə Peyğəmbərimiz vəhşət, dəhşət içərisində olur. Çünki ömrünün 40 yaşında, kamillik zirvəsində, ömrünün o çağında ilk böyük əzəmətli bir varlıq görürdü və Cənab-ı Cəbrail əleyhissalam təbii ki, Peyğəmbər salavatullaha bu 5 ayəni Bismillahirrahmanirrahim İqra bismi rabbikəlləzi xələq xələqəl insanə min aləq İqra və rabbukəl əkrəm əlləzi alləmə bil qələm alləməl insanə mə ləm yələm. Bu 5 ayəni nazil edir. Ya Peyğəmbər, oxu səni yaradan Rəbbinin adı ilə. Yəni, burada Uca Rəbbimizin adı ilə hər işə başlamaq, Bismillah, ya Allah demək, işin bərəkətli olması, ömrün bərəkətli olması, nəfəsinin, danışığın bərəkətli olması. Deməli, səni yaradan Rəbbinin adı ilə oxu. Xələqəl insanə min aləq. O yaradan ki, insanı bir murdar sudan yaratmış, xəlq etmiş. Allah əsl rəssamdır. Dünya şöhrətli, analoqı olmayan hər hansı bir rəssam su üzərində rəsm əsəri yaza bilməz, çəkə bilməz. Çünki suda dayanıqlıq yoxdur. Azacıq hərəkət həmin rəsm əsərinin itməsi, pozulmasıdır. Amma Allah hər birimizin bənzərsiz rəsmimizi su üzərində, həmin o bir damcı suyun üzərində bizi xəlq etmiş, yaratmış. Deməli, nəticə etibarilə Uca Rəbbimiz elə əsil rəssamdır. Yəni, baxsaq, bir damcı suyun üzərində olan o rəsm əsəri heç bir insanın barmaq izləri bir-birinə düz gəlmir. Gör, nə qədər insan var. Amma Uca Rəbbimizin o dəqiqliyinə biz baxsaq, demək, insanı o sudan yaratmış, su orada prosedurlar var da, 40-40 mərhələ ilə keçir, mövzudan çox kənarlaşmayaq. Deməli, səni yaradan Rəbbinin adı ilə, o Rəbbin ki, səni bir nurda sudan xəlq etmiş, Rəbbinin adı ilə oxu, o Rəbbin ki, əlləzi alləmə bil qələm, elmi sənə qələm vasitəsilə təlim etmiş, alləməl insanə mə ləm yələm, insana bilmədiyini öyrətmiş, təlim etmiş. O səbəbdən biz elə ilk ilahi vəhyin özündə elmin olmasını, insanları elmli olmağa, savadlı olmağa və elmdən faydalanmağa çağırdığının şahidi olur. Yəni, Uca Rəbbimiz öz adından sonra səni yaradan Rəbbinin adı ilə oxu və sənə bilmədiyini təlim edən Rəbbin ki, deməli, Allahı tanıdıqdan sonra insan elmə köklənməli. Hər bir şeyin, fəsadın, azğınlığın kökündə cəhalət dayanır. İnsan bilmədiyini, niyə deyirlər İmam Əli Aleyhisselamın kəlamı bilmədiyinin düşmənidir? Yəni, sən hər bir şeyin o həqiqətini mükəmməl və kamil surətdə, şəkildə bilmiş olsan, inan rahat olarsan. Bu zəlalət, bu azğınlıq, bu fəsad, bu fitnə cəhalətdən
doğur və məhz Peyğəmbərimizin gəlişi də insanları zülmətdən nura çıxarmaq, cahillikdən elmə, alimliyə dəvət etməkdir və məhz elə Peyğəmbərimizin də missiyası Allah kəlamlarını insanlara çatdıraraq onları pak, mütəhhər, münəzzəh eləməkdir. Allahdan diləyək, daima Allahın dinində sabit qalıb və Əhl-i Beyt əleyhimussalamın məzhəbində daimi olanlardan bizləri qərar versin inşallah. Və bir daha bu Peyğəmbərimizin peyğəmbərliyə, risalət, nübüvvət məqamına çatmasını cümləmizə mübarək qərar versin inşallah. Dünya və uğvada bizi Quran və Peyğəmbər və adı Peyğəmbərdən ayrı salmasın inşallah. Allahdan diləyək, günü gündən bizim imanımızı artırsın. Əqidəmizi möhkəm eləsin. Qəlbimizdən kini, küdurəti, şeytanəti kənar eləsin. Allaha and verək, öz izzətinə xatir izzətimizi, hörmətimizi, qüdrətimizi əlimizdən almasın. Allah rəzzaqdır, ruzu verəndir, bizi ruzu ilə imtihana sınağa çəkməsin. Bizləri dosta, düşmənə, xüsusilə ailə, övlad yanında belə ruzi sıxıntısı ilə xəcalətli eləməsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin valideynlərinə, ata-analarına səbrə əyyubi kəramət eləsin. Canlı şəhidlərimiz olan qazilərimizə acil şifa inayət eləsin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxlasın. Cəmiyyətimizi bir-birinə rəufi mehriban eləsin. Məriz və mərizələrimiz, iltiması dua edənlər, xəstələrimiz var. Dua edərkən məni unutma deyənlərimiz var. Ta adı aparmadan mənzuri niyyətdə olan xəstələrimizə Allah şifayı acil kəramət elə. Övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında, illərlə övlad həsrəti çəkənlər, ya o ailələr ki, övladın yoxluğuna görə boşanma, ayrılma astanasındadırlar, Allah bu Rəcəb ayının son cüməsinin hörmətinə, bu məbəs bayramının ehtiramına oğul qız fərq eləməz onlara gözəl pay verməklə onları sevindirginən. Amin. İlahi pərvərdigara zəmanı imami ağamız imami zəmanın zuhurunda təcil ilə. Amin. Etdiyimiz duaların qəbuluna Muhammed o Ali Muhammedə üç ucalı Muhammedi sələvası şirələ. Allahümme səlləl Allahümme.